Azərbaycan cazı dedikdə ağla ilk bu ad gəlir. Vaqif Mustafazadə o 20-ci əsrdə Azərbaycan musiqisinə tamamilə yeni bir ruh gətirdi. Cazın dərvişi sayılan Vaqif Mustafazadənin anadan olmasından bugün 75 il ötür. Onu Azərbaycan cazının möcüzəsi adlandırırlar. Artıq 36 ildir ki, Vaqif Mustafazadə anılır, sevilir və onun xatırlanmasında da müəyyən fərqlilik var. Çünki məhz Vaqifin barmaqları pianonun dillərinə toxunduqca dinləyicilər heç vaxt eşitmədikləri musiqinin sehrində özlərini unudurdular. Mustafazadənin musiqisində və duyumunda qərbin caz üslubu elementləri ilə yanaşı şərqin qəlbi riqqətə gətirən min bir duyğu çaları özünə yuva salmışdı. İndinin özündə də onun adı çəkiləndə Xəzərin sərin küləyi, Qız qalası və köhnə Bakı gözümüzün qarşısında canlanır. Mustafazadə soyadını caz aləmində brend edən ilahi musiqi ilə dövrünün müasirlərini xeyli qabaqlayan əsrarəngiz ifa sənəti və milli koloritli bəstələri ilə dünyaya səs salan sənətkar çox az yaşadı. Ömür payı heç yarım əsrə çatmadı. Cazın atasının ruhu isə indi yəqin ki şaddır. Çünki onun yolunu özünün dili ilə desək balaca şəhzadəsi Əzizə davam etdirir.